Mən yenidən hamınızı salamlayıram. Bugünkü bizim danışacağımız mövzu son zamanlar bu sahədə yaranan suallar, eyni zamanda mənə bu mövzuda ünvanlanan çoxlu suallar, cəmiyyətdə belə deyək, bir mənalı qarşılanmayan bu problemə qarşı insanların marağını nəzərə alaraq mən yenidə bu mövzuya qayıtmağa qərar verdim. Belə ki, bugün mən sizə tez boşalma və onun səbəbləri, onun müalicəsi haqqında danışmaq istəyirəm. Demək istəyirəm ki, bu problem hər bir zaman mövcud olmuşdur. İstər ailədə, istərsə də cəmiyyətdə bu hamını narahat edən problemlərdən biridir. Əsas etibarilə son zamanlar kişilərin bu mövzuda mənə müraciət etmələri, onların bu sahədə axtarışda olmaları, yəni ki, müxtəlif dərman vasitələrinə müraciət etmələri, bəzən həkimsiz bu problemini həll etmələri sonda arzu olmayan nəticələri gətirib çıxarır. Ona görə də mən bu barədə öz fikirlərimi sizinlə bölüşmək istəyirəm və kimin də nə sualı olsa mənə müraciət edə bilər. Deməli, tez boşalma nədir? Ümumiyyətlə, tez boşalma, belə deyək, dünya statistikasında və ədəbiyyatında göstərilmişdir ki, əgər cinsi əlaqənin vaxtı bir dəqiqədən uzun çəkmirsə, bu tez boşalmadır. Ümumiyyətlə isə cinsi əlaqənin müddəti təbabətdə, elmdə normal müddət 6-7 dəqiqə nəzərdə tutulur ki, bu müddət ərzində kişilər öz cinsi istəklərini sonuçlayırlar, orqazma çatırlar və eyni zamanda qarşı tərəf də bundan məmnun qalır. Ancaq çox təəssüf ki, bizim istər gənc, istər orta, istər də yaşlı nəsil nümayəndələri arasında bu problemlə uzun illər yaşayan insanlar vardır. Tez boşalmanın əmələ gəlmə səbəbləri müxtəlifdir. Burada əsas etibarilə birincili və ikinci səbəbləri göstərə bilərik ki, bu birinci səbəblər ondan ibarətdir ki, insan, yəni ki, kişilər bu problemlə anadan olurlar və onlarda cinsi funksiyanın tez bitməsi, yəni bu ilk növbədə onlarda cinsi orqan nahiyəsində həssaslığın yüksək olması və yaxud da ki, gənclik devrində keçirdikləri müəyyən bir infeksiyon xəstəliklər, eyni zamanda onların masturbasiya ilə məşğul olmaları və bütün bunlar yəni ki, ilkin əlamətlərdən biridir. Amma ikincili tez boşalmada isə bu sonradan yaranan müəyyən bir üzvi funksional xəstəliklərlə əlaqədar ola bilər, prostatitlərlə əlaqədar ola bilər və yaxud keçirilmiş infeksiyon xəstəlik müalicə edilmədikdə, qaldıqda bu baş verə bilər. Şəkər tipli xəstəliklərdə, yəni ki, şəkərli diabet xəstələrində ikincili, deməli, tez boşalma hallarına rast gəlmək olar. Bunu demək istəyərdim ki, tez boşalmanın müalicəsi, yəni spesifik aparılmalıdır. Burada əsas etibarilə nəzər almaq lazımdır ki, sinir psixoloji gərginliyi nəzər almaq lazımdır. Çox zaman bunun əmələ gəlməsində ilk növbədə sinir psixoloji gərginlik dayanır. Bu, hər bir şəxsdə müxtəlif ola bilər. Məsələn, ola bilər ki, bəzi adamlar partnyorlarını tez-tez dəyişirlər və bunun nəticəsində də onlarda bu gərginlik yarana bilər və bunun nəticəsində tez boşalma baş verə bilər. Amma aparılan araşdırmalar onu göstərir ki, müntəzəm olaraq bir partnyorla cinsi əlaqədə olduqda tez boşalma hallarına az rast gəlmək olur. Belə ki, hər iki tərəfin bir-birini düzgün başa düşməsi və bu zaman lazım olan tövsiyələrdən və psixoloji məsləhətlərə düzgün əməl etdikdə bəzən bunu dərmansız da müalicə eləmək mümkündür. Deməli, buradan belə bir nəticəyə gəlmək olar ki, tez boşalmanın əsas müalicə sxemi ilk növbədə bu hər iki tərəfin birgə iştirakı ilə olmalıdır. Təbii ki, burada həkimin mütləq şəkildə tövsiyəsi, onun müalicəsinə bəzən ehtiyac olur. Burada da onu qeyd eləmək lazımdır ki, ilk növbədə düzgün həkimi tapmaq və onunla düzgün istiqamətdə addımlamaq lazımdır. Belə ki, onu demək istəyirəm ki, bəzi adamlar bu məsələdə belə deyək, müəyyən dərmanlara müraciət etməyə üstünlük verirlər. Bu da, yəni deyirəm, reklam mənşəli müəyyən dərmanlardan istifadə edirlər ki, bu da istədikləri nəticəni əldə etməyə səbəb olmur. Ona görə də burada ilk növbədə həkimin məsləhəti ilə düzgün müalicə aparmaq lazımdır. Müalicədə ilk növbədə fikir vermək lazımdır. Bu insanın sinir psixoloji vəziyyəti nə yerdədir? Bundan başqa ilk növbədə ehtiyac olduqda qarşı tərəflə bunların hər ikisinin münasibətinin necə olması aydınlaşdırılmalıdır. Çünki ilk növbədə bu
bayaq dediyim kimi sinir psixoloji bir problem olduğuna görə bu hər iki tərəfin bir yerdə bunu araşdırılması çox mühüm əhəmiyyət kəsb edir. Sonda mən sizə onu demək istəyirəm ki, bu problemin həlli mümkündür. Sadəcə olaraq buna vaxtında düzgün yanaşmaq lazımdır və düzgün müalicə yolunu tapmaq lazımdır. Mən yenə də sizə öz təşəkkürümü bildirirəm və demək istəyirəm ki, bu sahədə bizim videolarımız davamlı olaraq olacaqdır və bu sahədə kimin nə sualları varsa mənim telefonum kanalda göstərilmişdir. Birbaşa zəng edə bilərsiniz və yaxud WhatsApp-la əlaqə saxlaya bilərsiniz. Mənim orada bütün ünvanlarım vardır və bizim kanala abunə olmağı sizdən xahiş edirəm. Sağ olun, sizə uğurlar arzu edirəm.